Qardaş, siz kim idi? Bir dəqiqə. Mətbuat, mətbuat. Bir dəqiqə, qardaş. Yox, mən canlıyam, saxlayam. Buyur, vəsiqəmi təqdim edəmişəm, icazə alınır sizə. Bir dəqiqə, baxım da, baxım, kimdən alın icazə? Təqdim edəmişəm, qardaş, indi mən hər burada polis əməkdaşına vəsiqə təqdim edəyim. Baxım, Aliyyək, qardaş da. Bəlkə bir vətəndaşsan, sən nəsə çəksən? Gözlüyüm bir dəqiqə. Nəsə yazarsan, olmayacaq yazarsan bəlkə. Buyur. Çəkişəm mani olmayın, xahiş edirəm. Baxırım. Vaxtımı alır, sizə çəkişəm. Mani olmayın. Burada mı malı yağınlar? Malları yağınlardan bu salam. Sizin mal yağınlar burada. Dedilər siz burada işləyirsiniz. Niyə danışmazsınız? Olan yox idi burada. Bu iki vətəndaşın polkası var deyirlər, amma danışmaq istəmirlər. Yox, deyə orada yaxşı, orada yoxdur. Bəs hardadır bəs bu maşınlar? Sahibləri yoxdur maşınların. Sahibləri hardadır bunlar? Bilmirəm oğlum. Gələcəklər. Bunları qapınlarda kilitə vermək olur. Bazardan mal çıxartmağa icazə yoxdur. Gözləyin. Gözləyin, hər kəs öz polkasını. Yasin başında dursun. Paqancanı düləndən ona görə indi deyəm. Dursun, kələm dursun. Yoxsa birisə göyək atımlıqda çıxıb gedər. Düləndən zəkaz verir bala, səhər peyzərə bala. Sən açın, bax, sonra bacaq. Hansı polkadan götürmüş sonra? Üst polka. Baxınca göstərdim. Vətəndaşların bazardan çıxartmasını zərdərdim. Sağızı istəyirlər. Qoymurlar. Siz burada işləyirsiniz da? Yox. Sahibləri hələ gəlib çıxmıyor, ha? Siz burada işləyirsiniz. Abi, dələlə bildən doğru işləyirsiniz. Vərgə yoxdur. Camanın malı batır, gelməlisiniz. Siz burada işləyirsiniz? Yox, yox, qardaş. Köməkləməyə gəldim. Bəs burada işləyənlər haradadır? Polislər də burada, bu dərkədə ona görə. Qorxu var. Sizə sual vermək olar. Bu malları yağınlar bu səhətlərə haradadır, bilmirəm. Nədirsə, gəlsə özə. Ərəmar, gəl. Sala. Sala. Tay bu malları yağanlar hardadır sahibkarlar burdakı? O tərəf. Təqribən saat neçə idi axşam? 5 saat. 5? Nədən yandığı bilmirsiniz? Eşitmədiniz. Deyirlər yanğın söndürən gec gəldi. Yox, tez gəldi. Bəs niyə burada işləyən heç bir danışmır? Kimdən soruşur, deyirlər biz heç nə bilmirik. Bilmirlər. Bəs sizlə qonşu polkadır, burada yaran yerlər. Tanımırdınız onları, bu sahibkarları? Yox,
geldi mi? Ne kadar ziyanda ev? Değiller mi hiç? Yaxşı oldu. Gönlü. Şana deyə bilərsiniz mi? Yox, mən burada nə işim var, bir kişi var. Sabahdan da biraz. Sizin burada işləyənlər satıcılar, siz tanıyırsınız da, siz eyni yerdə işləyirsiniz. Onlar yoxdur, dostum. Desə, olsa isə. Bəs hardadılar onlar? Onlardan gəldilər, baxdılar, getdilər. Baş çəkdilər, gedib aramasın. Bir tələbləri var idi, yoxsa? Yası bizdir. Yazmadan bunun yasını. Qardaş, onun yasını. O yası bura deyil. Tanımamış olmaz. Tanıyıram da, amma yoxda ki bura. Nəsa sən deyir ki? Ümumiyyətən nə məlumat verə bilərsiniz? Bax, bu yangın barədə. Nə qədər ziyan dəyib? Yangını bilmirik, valla. Durduğu yerdə elə yandı. Yandı da, görmüşsən, yanıq. Bəs bu qədər adam haradadır? Bu qədər satıcı haradadır? Niyə? Salcılar yoxdur, gələcək. Çay sən. Əmin, yaşı gətirdən okula gəlməkim, biraz. Görünür ki, ancaq meyvə tərəvə satılır. Başqa, bir dənə o yüzdə kafe var. Restoran. Salam, siz bu bazarda işləyirsiniz, hadisə nə vaxt baş verdi? Saat 6-da. Yanğın söndürənlər vaxtında gəldi, yoxsa? Vaxtında gəldi, ancaq yolda pıqqayı da vurdu. Maşınlar çıxardırdılar. Sizcə hadisənin baş verməsinə səbəb nədir? Səbəb gəlməli, ancaq elə işıqlar söndü. İşıqlar sönən kimi oradan tüsü çıxdı, ortadan, binanın ortasından. Ondan sonra sırazad alışdı, elə bir gün ki, benzin tökülmüşdü. Benzin tökülməmişdi, o da elə hesab, elə bir dəqiqə içində. Ulan bir inzat çox var idi, onun içində. Təzə remontdan çıxmışdı o. Qəşək mebillər var idi, o divar kristlo var idi. O, bu sahibkarlar haradadır, yiyələri gəlməyiblər. Sahibkarlar nağazsın. Bəs indi haradadırlar, niyə gəlməyiblər bu maşınlarının yanına? Hadisə yerinə niyə gəlir? Bunlar o yazılan qazılar. Hamısı buradadır. Nə qədər girir, çalışdı, içəri girsin, girə bilmir. Bəs niyə danışmırlar mətbuata? Niyə danışmırlar mətbuata? Nə varsın? Qazının yəsi kimdir? O, gökənliyində oğlan olmalı keçər, onu dedilər, amma o da... Qazı başı sakitçilik deyim sən, tam öz işi ilə məşğuldur, nəsə belə, hadisədir nə olur? Bəziləri iddia edir ki, bu yandırılıb bazar. Sizcə bilədirmi? Yandırılıb deyənlərə bacaq gətirilir hadisə. Çünki 3 gün bundan öncə Eurohom yandı. Eurohom yandı, hə, elə deyirdi. 3 gün keçdi, bura yandı. Bura qədər sakitçilik yerdir. Başqa növbəti bir bazarın yanması. Yanan ərazidə neçə nəfər satıcı vardı, neçə nəfər işləyirdi? O deyənlər, yancaq, bura sakitçilik. Ya.
Nə, bəs bu malları yananların bir tələbi var mı? Malları yananların bir tələbi var mı? Onların üzündən soruşurlar. Yoxdurlar axı, bəs heç yerdə yoxdurlar. Burada, həm buradadır, həm düşüb qalır. Hadisə şok vəziyyətində. Burada dayananlardır. Nə şok vəziyyətindədir. Çünki təsadüf oldu bu iş. İlgar indi buradaydı. Allah özü kömək olsun. Şurada balığı ya. Traktan seçiyor. Çek.